Necə yəni çox? Görmək istəmirəm. Bununla bağlı ümumiyyətlə danışmaq istəmirəm. Bərabər getməyəkmi görəm ben? Yox, ehtiyac duymuram yəni. Bəs indi atan durub gəlsə necə? Zaten o siz danışanda Onsuz da istifadə etdiyi bir cümlə var idi ki, mən niyə gəlirəm ki? Qızım gəlsin öz evinə. Burada qəlbi qırılan mənəm deyə düşünürəm. Ondan da əlavə bir dənə cümlə işlədib və o cümlə mənim heç xoşuma gəlməyib. Hansı cümlə idi? O başqa bir insana səsli mesaj olaraq göndərib onu. Bəli. Denən Balkan bugün rəngarəng verilişinə gələsiniz. Səncə gəlib Maysun? Xeyr. Niyə? Artıq o deyirəm də, o cümlədə bir şey eşitmişəm, ona görə bilirəm. Atasının cavabı o olub ki, mən niyə gəlirəm? O gəlməlidir. Çünki o... Atıb gedən mən deyiləm də, mən gələm. Bu bir. Amma mən efirdə danışan kişinin bu sözləri necə deyib, bəlkə də kiminsə təsir altında deyib, bilmirəm, reklam eləyirsiniz deyib özünüzü mənim vasitəmə. Çox tanınmış insan da o reklam olur biz. Sonra da üzünə də telefonu bağlayıb, Ona görə də elə yaxşı ki də bugünə qədər olmayıb. Elə anam bilib neyniyib. Ona görə də qəti surətdə bundan sonra istəmirəm o haqda danışılsın. Heç bir, bütün televiziyalara da qadağa qoyuram, bütün efirlərə, bütün aparıcılara bu mövzuya bir daha toxunmayın.